Axtarış kanalı izləcilərimiz, Masazır qəsəbəsində 569 nömrəli marşrutun yolunda, Hakimova küçəsində, Yoncalıq dilən ərazidə, yeri hündür, küçəsi enli olan, çox münasib qiymətə, belə 45500 manata dilən 3 otaqlı həyət evi təqdim edirəm sizlərə. Bütün kommunalı var, qaz, su, işi, kanalizasiya mərkəzi dövlət kanalizasiyasıdır, su da daimidir. Evlər kubikləri iş olunub, fondamenti karkas betonlandır, yerdən kürsülüdür, zirzəmsi var. Həyətə su yağışlar üçün trap xətti atılıb. Yəni su yağışlar bu hissədən gedir. Həyətə su xətti var, gələcəkdə bura bu ünvanlıqda qoymoğlar. Kombi xətti çıxışı bura verilib, qaz xətti verilib, cərəyan xətti verilib kombi üçün. Yerdən görünüşüm 4 daş bu hissədən kürsülüdür. Zirzəmisindən 1 daş da aşağıda. Ümumiyyə 5 daş kürsülüdür. Evin təmiridir, yenidir. Təmirdən sonra yaşayış olmur. Yaxınlığında təzə orta məktəb var. Ünvanı bir daha təşəccürsəm vurğulayım. Bu hazırda yoncalıq deyən ərazidə, 569 ev məhsudə yaxın yerdədir, təzə məktəbə yaxın bir yerdədir. Sənətli evdir. Qanunu 3 otaqdır, ümumi 200 kvadratda da 70 kvadratə yaxındır. Giriş hissəsidir bu tərəfdə bizdə. Mətbəx hissəsidir, onu göstərəcəm sizlərə ikinci olaraq mətbəxini. Sayların məqdurudur. Yəni ən ucuz qiymətə təklif olunan evlərdən biri də bu evdir. 44.500 manatdır. Vizal olacağı, yerində bir daha endirim olacaq. Telefonda qiymətə bağlı Məlumat almağa dəyməz, çünki on varıda məlumat verilir. Sahibi tərəfindən məlumat verildiz, o da evi baxandan sonra. Və qaz xətti verilib, kanalizasiya xətti verilib, aspiratorun cərəyan xətti verilib. Evin təmirı yenidir. Bir gündür olsun, yaşayış olmuyor. Qanun üç otaqdır. Burda hamam otağını göstərəcəm, tam təmirli hamam otağıdır. Burda bizdə böyük bir qonaq otağımız var. Evin bütün pəncərləri işıqlıdır. Ən yəni, həribi işıqda düşür, havada gələsidir. O, bu bu pəncərəsi ös həyətinə baxır, mətbəxə pəncərəsi ös həyətinə baxır. Kombi xətti hamısı çəkilib. Ev qonaq otağında soyutma sistemi üçün kondisioner xətti qatılıb. Tavan hissəsi də fiqurlan işlənilib. Tam geniş işıqlı bir qonaq otağı təqdim elədim sizlərə. Bir də hünarmən təşəssüdüm, masızər qəsəbəsində görüncə vaxtilən ərazidə yerləşir. Qiymətimiz 44500 manatdır. Bu budur. Hamı məqtaıdır. Aksessuarlar danışığı əsasındadır. Bizim burda ən kiçik yataq otağımızı istəyirəm göstərim sizə. Ən kiçik yataq otağıdır. Döşəmə bu hissədə davam edib. Kombi xətti hər bir otaqda çəkilib. Və belə açıq pəncərlər var. Sinqaplara və keyfiyyətli qapılar qoyulub. Və sonuncu göstərəcəyim otağı da göstərim. Bu da yataq otağıdır. Böyük yataq otağı sayılır və belə bir ölçüsü var. Ümumi rinciki kvadrat 70 kvadrat yaxındır. Qiyməti 944.500 manatdır. Sonra gözlədiniz. Edir. Təşəkkür edirəm YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.